Efirdə infodur. Xəbər verdiyimiz kimi mayın 31-də saat 17:30 radələrində Yevlax rayon Xaldan Mingəçevir yolunun 1-ci kilometrliyində ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza barədə Yevlax rayon polis şöbəsi tərəfindən rəsmi açıqlama verilib. Açıqlamada bildirilir ki, qəza zamanı Yevlax rayonunun Yuxarı Bucaq kənd sakini 1990-cı il təvəllüdlü Abdullayev Emil Bəxtiyarovun idarə etdiyi VAZ-2107 markalı 66B2874 dövlət nömrə nişanlı avtomaşınla Yevlax rayonu Havarlı kənd sakini 1990-cı il təvəllüdlü Tağıyev Natiq İntiqamoğlunun idarə etdiyi VAZ-2106 markalı 10EV709 dövlət nömrə nişanlı avtomaşın toqquşub. Nəticədə hər iki sürücü və VAZ-2106-da sərnişin olan Şəki rayon Böyük Dəhnə kənd sakini 2000-ci il təvəllüdlü Mahmudzadə Sahil Aqiloğlu VAZ-2107 markalı avtomaşında olan sərnişinlər 1990-cı il təvəllüdlü Yevlax rayon Xaldan kənd sakini Cəfərov Samir Nərmanoğlu və 1991-ci il təvəllüdlü İsayev Yavər Yaqubovlu, o cümlədən VAZ-2106-da olan digər sərnişin Yevlax rayon Havarlı kəndində yaşayan 1980-ci il təvəllüdlü Qarayev Ramil Allahverdioğlu müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Mingəçevir təcili təxirə salınmaz yardım stansiyasına çatdırılıblar. Hadisə yerinə Yevlax rayon polis şöbəsinin istintaq bölməsinin polis kapitanı Qasım Əliyev gəlib. Faktla bağlı Yevlax rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır. Qeyd edək ki, qəza zamanı avtomobillərdə məzun olmayıb. Təqribən 40 dəqiqə bundan əvvəl qəflətən siqnal səslərindən başa düşdük ki, Mingəçevir xəstəxanasına ağır yaralar gətirirlər. Məlum oldu ki, Xaldan ərazisində qəza olubdu. Qəza nəticəsində çoxlu sayda yaralılar Mingəçevir şəxsxanasına daxil olmaq üçün gətirilibdir. 5 nəfər daxil oldu. Müayinə zamanı 5 nəfərin 3-ü sağ idi, 1 nəfər artıq keçirmişdi, 2-ci nəfər isə artıq son dəqiqələrini yaşayırdı. Təcili reanimasyon tədbiri aparılmasına baxmayaraq, 2-ci yaralıda dünyasını dəyişdi. 3 nəfərdən 2 nəfər bizə daxil olur. Kəllə beyin travması, komatoz vəziyyət, 1 nəfər isə bazı sümünsünü və ilə travma şöbəsi qəbul olur. Vəziyyətləri ağır olaraq qalır. 31 Mart 2012-ci il tarixdə saat 16:20 radələrində məntəqəyə sarış verilmişdir. Demək, hadisə Xaldan Mingəçevir trasında baş vermişdir. 06 markalı avtomobillə 07 markalı avtomobillə toqquşma baş vermişdir. Biz hadisə yerinə çatanda 16 markalı avtomobilin sürücüsü hadisə yerində vəfat etmişdir. Sürücü Tağıyev Natiq İntiqamoğlu 1991-ci təvəllüdlü Havarlı kənd sakini idi. Qalan yaralılar Mingəçevir şəhər xəstəxanasına aparılıb. Siz həkim, meyli gətirmişsiniz də o? Bəli, hadisə yerində demək bir nəfər ölümü var idi. O da dediyim kimi Tağıyev Natiq İntiqamoğlu. Onu getirmiş yıllar.